Şəkidə yanacaq doldurma məntəqəsində yanğın baş verdi. Kənd Təsərrüfatı Naziri İnam Kərimov İsmayılıda, Mədəniyyət Naziri Əbülfəz Qarayev isə Balakəndə vətəndaşları qəbul edib. Şəkidə taxıl biçini davam edir. Artıq ümumi taxıl sahələrinin 47%-i biçilib qutarıb. Ümumi məhsuldarlıq isə 30 sentnerdən yuxarıdır. Biçin normal gedir qaydasında. Hər hansı bir yanğın hadisəsi, başqa bir təhlükəli hadisə baş verməmişdi indiyə kimi. Arpa məhsulunun biçini demək olar ki, yekunlaşır. Şəkidə yanacaq doldurma məntəqəsində yanğın baş verib. Hadisə Heydər Əliyev prospekti ilə Salman Mümtaz küçələrinin kəsişməsində yerləşən dairəvi yolda Varid Məmmədova məxsus obyektə qeydə alınıb. Yanğına səbəb İlqar Rəsulova məxsus tutumu 20 ton olan 99XU359 dövlət nömrə nişanlı KAMAZ markalı yanacaq daşıyan avtomobilin nasosunda baş vermiş nasazlıq olub. Belə ki, 25 tonluq çəni doldurarkən bir anda KAMAZ-ın yanacaq vuran nasosu sıradan çıxıb və benzin ətrafa axıb. Nəticədə yanğın başlayıb. Hadisə yerinə dərhal Şəki yanğından mühafizə hissəsinin briqadaları cəlb edilib. Alov 25 tonluq çənlərə keçmədən söndürülüb. Xoşbəxtlikdən hadisə zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır. Yay ayları kondisionerlərin ən çox istifadə edildiyi zamandır. İstilər artdıqca istər işdə, istərsə də evdə hər kəs sərinliyi axtarır. Belə şərait yaratmaq üçünsə kondisionerlər köməyə çatır. Ancaq düzgün kondisioneri seçmək o qədər də asan məsələ deyil. Qiymətlərinə baxmaq lazımdır. Bir də hara buraxır ona fikir vermək lazımdır. Çita isk olmasın, da orijinal olsun. Birinci enerji sərfiyyatına, sonrasındakı onun yaxşılığına. Usta ilə almaq lazımdır. Usta ilə alsan, laf əhəli olar. Çünki bu usta ayrı şey, mən ayrı şey. Kondisionerlər hər bir mənzildə rahatlığımızı təmin edəcək əsas məişət texnikalarından biridir. Lakin kondisioner alarkən diqqət ediləcək məqamlar da var. Hər otağın və ya obyektin ölçüsünü kifayət qədər əhatə etməli və buna uyğun göstəricilərə malik qurğu seçilməlidir. Seçim kifayət qədər mürəkkəb proses olduğundan bu işi peşəkarlara həvalə etmək daha məqsəd uyğundur. 25-35 kvadratlıq yerə, məsələn 45 kvadratlıq kondisioner qoyulmalıdır. O sırf kvadrata kvadrat qoyulmur. Yəni o kvadrat olmur, yəni düzündür. O əslində butu ilə hesablanmalıdır. Yəni, neçə min butu, məsələn 9000 butuluq kondisionerlər qoyulmalıdır 35 kvadrata. 45000 butuluq kondisionerlər qoyulmalıdır 45-50 kvadrata. Hazırda məişət avadanlıqları mağazalarında istənilən qiymətə kondisionerlərə rast gəlmək mümkündür. Mağazalar kondisionerlərin keyfiyyətinə zəmanət versələr də, səhv istifadə üzündən yaranan nasazlıqlara cavabdeh olmadıqlarını bildirirlər. Otaqdan otağa fərq var. Bir var şüşə bəndə qoyasan, bir var yaxşı bir dənə, iki dənə pəncərəsi olan otağa qoyasan və yaxud divarı qalın otağa qoyasan, əlbəttə ki, bunların fərqi var. Biz kondisionerin keyfiyyətinə cavab deyik. Ustalarda həmin ərazini bu kvadratda, bu cücdə olan kondisionerin soyuda biləcəyi, isidə biləcəyinə cavab deyikdilər ki, sonradan müştərinin nətəliyələr, narahatçılığı olmasın. Kondisioner sərinlik gətirdiyi kimi bəzi problemlərə də yol aça bilər. Xüsusilə tənəffüs yolu infeksiyası keçirmiş şəxslər bu məsələdə çox diqqətli olmalıdırlar. Təmiz və sərin hava üçün ən azı ildə bir dəfə kondisionerlərin içərisi təmizlənməlidir. Mədəniyyət Naziri Əbülfəz Qarayev Balakən rayon mədəniyyət mərkəzində Balakən və Zaqatala rayonlarından olan vətəndaşları qəbul edib. Qəbulda Balakən rayonunda tarix diyaşınaslıq muzeyi üçün yeni binanın tikilməsi, Bakı Xoreografiya Akademiyasının mütəxəssisləri tərəfindən ustad dərslərinin keçirilməsi, söz ədəbi layihəsinin rayonunda təşkili, Heydər Əliyev mərkəzində tanınmış rəssamların əsərlərinin nümayişi və digər məsələlərlə bağlı müraciətlər edilib. Zaqatala rayonundan olan vətəndaşların müraciətləri isə kitabxanalara gözdən əlillər üçün audio kitabların verilməsi, xalça sənətinin inkişafı üçün Heydər Əliyev mərkəzinin lazımi avadanlıqlarla təchiz edilməsi və ustad dərslərinin keçirilməsi ilə bağlı olub. Görüşdə həmçinin Xalq Teatrına Dövlət Teatrları tərəfindən ləvazimat və inventarların, Uşaq İncəsənət Məktəbinə musiqi alətlərinin verilməsi, fəxri adlar işlə təmin olunma və digər məsələlərlə bağlı müraciətlər səslənib. Qaldırılan məsələlərin böyük əksəriyyəti yerindəcə həll edilib. Digər müraciətlərin operativ araşdırılması və qanunvericiliyə uyğun həlli üçün müvafiq tapşırıqlar verilib. Mədəniyyət Nazirinin birinci mavini Vaqif Əliyev Şəki və Oğuz rayonlarından, nazir mavini Rafiq Bayramov isə Qax rayonundan olan vətəndaşları qəbul edib. Qəbullarda ümumilikdə 50 nəfərdən artıq vətəndaşın müraciəti dinlənilib.
Zaqatala rayonu Nizami adına Mərkəzi Kitabxanada informasiya resurs şöbəsinin operator vəzifəsində işləyirəm. Bizim problemimiz ondan ibarətdir ki, nazirə müraciətim ondan ibarət oldu ki, bizim audio kitablarımız çox azdır, azlıq təşkil edir və oxucunun tələbatını bildiyiniz kimi onlar gözdən əlil olduğu üçün başqa bir işlə məşğul ola bilmədikləri üçün onlar daha çox kitaba maraq, audio kitablara dinləmək. Lap belə mənim özüm də olsa, bəzən əlimdə iş olanda mən istəyirəm ki, gözüm məşğul olanda istəyirəm ki, kitab dinləyim. O, cənab nazir də çox gözəl yanaşdı, fikrimə çox hörmətlə yanaşdı. Həmişə olduğu kimi özü dedi ki, sizə bacardığım qədər kömək eləyəcəyəm. Təşəkkürümü bildirirəm, çox sağ olun, çox gözəl keçdi. Müvafiq tapşırığa əsasən cənab prezidentin sərəncamına uyğun olaraq bütün nazirliklərin rəhbərləri bu müxtəlif yerlərdə görüşləri keçirdərək və bu günləri mən bu bölgəyə tək gəlməmişəm. Mənim iki mavinim, biri Şəkidə, biri Qaxda həmin bu qabulları keçirdərək insanlarla, əməkdaşlarımızla, müəssisələrin yəni görüşürlər, müəssisələrə ziyarət edirlər və vəziyyətlə tanış olurlar. Hesab edirəm ki, çox müsbət bir təsir göstərir. Çünki hətta bugünkü görüşdə ortalığa gələn məsələlər sözün əsl mənasında mədəniyyət xidmətlərinin yaxşılaşdırılmasına, müasirləşdirilməsinə, onların daha təkmilləşmiş şəkildə qurulmasına bizə böyük təkan verir. Deyərdim ki, burada həm tarixi abidələrin qorunması ilə və onların təbliği ilə bağlı olan məsələlər qaldırılıb, xalq kollektivlərinin fəaliyyətinə dəstək verilməsindən ibarət məsələlər var idi, infrastrukturun genişləndirilməsinə, kitabxana şəbəkəsinin müasirləşdirilməsinə və bu çox gözəl bir təkliflərdir ki, onlar hamısı cənab prezidentin verdiyi sərəncamlarına yəni tam yəni uyğun olaraq nəzərdən keçirilir bizim yəni həmkarlarımızın tərəfindən və sakinlərin tərəfindən və çox yüksək dəyərləndirilir. Mən ümumiyyətlə hesab edirəm ki, bu zonada gedən proseslər olduqca ürək açandılar. Mən bir neçə müəssisəyə bugün ziyarət edəcəyim, amma onların fəaliyyəti haqqında xəbərim var və şəhər də genişlənir, parklar, asuda vaxtın təşkili baxımından imkanlar genişlənir və burada mədəni xidmətlərin səviyyəsinin artırılmasına böyük ehtiyac vardır və potensial da var, imkanlar da var, kollektivlər də var. Olduqca sevindirici haldır. Məsəl üçün, mən deyə bilərəm ki, iki gündən sonra, üç gündən sonra Bakıda keçiriləcək böyük xalq teatrların müsabiqəsində bu bölgədən iki kollektiv artıq iştirak eləyəcək və artıq onlar çox uğurla hərəkətə keçirirlər. Mən ona, buna görə təbriklərimi çatdırıram. İnanıram ki, bu səfər zamanı qaldırılan məsələlərin böyük əksəriyyəti öz əksini tapacaq və hər qabuldan sonra biz mütləq və mütləq nazirliyin daxilində müvafiq əmrlər, müvafiq tapşırıqlar və bütün bu məsələlər nəzarət altına götürülür. Dünyada gedən çətin iqtisadi proseslərin yəni müqabilində cənab prezidentin bu qərarı bizim sakinlərimizin, bizim vətəndaşlarımızın rifahını yaxşılaşmasında yolunda bir gözəl bir nümunəvi bir hərəkətdir. Qərardır və təkcə bizim sahədə təxminən düşünürəm ki, 40 minə qədər insana təsir göstərəcək. Mən çox sevinirəm buna görə. Çünki hətta bilirsiniz, bir tərəfdən insanların rifahı artınca, digər tərəfdən bu dövlətin himyasını duyaraq, müvafiq qurumların tərəfindən məsuliyyətin də artırılmasına artıq bizə imkan verəcək. Çünki bu günləri bu işə daha peşəkar kadrların cəlb olması, daha yəni ciddi məsuliyyətlə yanaşan əməkdaşlarımızın cəlb olmasına imkan verəcək və mən sözsüz ki, bugün artıq bu sistemdə çalışan adamların üzərinə də məsuliyyət düşməlidir. Bu bir tərəfli hərəkət olmamalıdır. Cənab prezident işçilərimizin, sakinlərimizin, vətəndaşlarımızın rifahı haqqında düşünərək biz də öz tərəfimizdən vətəndaş olaraq, əməkdaş olaraq mütləq və mütləq öz məsuliyyətimizi, işimizin keyfiyyətini artırmalıyıq ki, ölkəmizin rifahına gəlsin, çıxarsın. Və bu qarşılıqlı hərəkətdir. Rifah olacaq, artım olacaq. Artım olandan sonra rifah olmalıdır ki, təzədən bir artım olsun. Və mən bütün mədəniyyət işçilərinə üzümü tutaraq, bu günləri onların cənab prezidentə bu verdiyi qərara öz əməkləri ilə, öz fəaliyyəti ilə, öz məsuliyyətləri ilə və mədəni xidmətlərin səviyyəsinin artırılması ilə cavab verməyə çağırıram.
UNESCO Komitəsi Şəkinin tarixi mərkəzinin ümumdünya irs siyahısına salınmasını müzakirə edəcək. UNESCO-nun mətbuat xidmətinin məlumatına görə, komitə iyunun 30-dan iyulun 10-una dək Bakıda keçiriləcək 43-cü sessiyasında ümumdünya irs siyahısına daxil edilməsi üçün 36 müraciəti nəzərdən keçirəcək. Bundan əlavə, komitə qarşıdakı sessiyada ümumdünya irs siyahısına daxil edilmiş 166 obyektin və ümumdünya irs siyahısında və təhlükə altında olan 54 obyektin tamlığının qorunmasının təhlilini həyata keçirəcək. Yeni obyektlərin siyahıya daxil edilməklə bağlı nəzərdən keçirilməsinə iyulun 5-də başlanılacaq. Ümumdünya irs siyahısına bir sıra təbii və mədəni obyektlərin, o cümlədən Xan Sarayı da daxil olmaqla Şəkinin tarixi mərkəzinin daxil edilməsi təklif olunur. Qeyd edək ki, Ümumdünya İrs Komitəsi ildə bir dəfə toplaşır. Komitə Ümumdünya İrs Konvensiyasının həyata keçirilməsindən məsuldur. Kənd Təsərrüfatı Naziri İnam Kərimov İsmayıllıda vətəndaş qəbulu keçirib. Əvvəlcə Nazir İnam Kərimov İsmayıllı Dövlət Aqrar İnkişaf Mərkəzinin inzibati binasında yaradılan şəraitlə tanış olub, fermerlərə informasiya məsləhət xidmətinin göstərilməsində iştirak edən aqrar inkişaf könüllülərinin bir qrupu ilə görüşüb. Nazirliyin idarə və tabeli qurumlarının rəhbərlərinin iştirakı ilə keçirilən qəbulda 28 nəfərin müraciətinə baxılıb. Qəbula gələn vətəndaşların müraciəti əsasən fermerlərə güzəştli şərtlərlə kreditlərin verilməsi, kənd təsərrüfatı texnikası ilə təminat, ixtisasa uyğun işlə təmin edilmə və digər məsələlərlə bağlı olub. Nazir İnam Kərimov hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib, qaldırılan məsələlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyin tələblərinə uyğun, qısa müddətdə həll edilməsi üçün müvafiq tapşırıqlar verib. Vətəndaşların müraciətlərinin bir qismi yerindəcə həllini tapıb, qaldırılan bəzi məsələlər isə araşdırılması üçün nəzarətə götürülüb. Nazirliyin fəaliyyət dairəsinə aid olmayan müraciətlər müvafiq qurumlara çatdırılmaq üçün qeydiyyata alınıb. Vətəndaşların müraciəti müxtəlif istiqamətləri əhatə eləyir. Mən burada xüsusən bildirmək istərdim güzəştli kreditlərin alınması ilə bağlı olan müraciətlər, kənd təsərrüfatı texnikalarının güzəştli şərtlərin əldə olunması ilə bağlı müraciətlər, leasing fəaliyyəti ilə bağlı olan müraciətlər var. Eyni zamanda müxtəlif növ torpaq sahələrinin ilə bağlı olan müraciətlər mövcuddur. Vətəndaşlarımız tərəfindən ki, hansı ki, yəni onların subsidiya almaq qabiliyyətinə təsir eləyir. Yəni bu müraciətlərlə bağlı yerindəcə tapşırıqlar verilir. Demək olar ki, müraciətlərin 90% yerindəcə həll olunur. Müəyyən müraciətlər var ki, təbii ki, ona müəyyən prosedur qaydaları keçmək lazımdır. Onlara da müvafiq tapşırıqlar verilir. Əsas məsələ ondan ibarətdir ki, vətəndaşların müraciətləri 100% öz həllini tapır və çalışırıq ki, vətəndaşlarımız tam şəkildə öz bizneslərinə, təsərrüfatlarına diqqətlərini ayırıb çalışa bilsinlər. İsmayıllı Dövlət Aqrar İnkişaf Mərkəzinin binasında səyyar xidmət qrupu ətraf rayonlardan dəvət olunan mexanizatorlar üçün lazımi xidmət göstərib. Etibarlılıq müddəti bitən traktor və digər mexaniki nəqliyyat vasitələrini idarə etmək üçün 41 mexanizatorun sürücülük vəsiqələri yenisi ilə əvəz olunub. Bununla yanaşı 8 ədəd kənd təsərrüfatı texnikası texniki baxışdan keçirilib və daha 8 ədəd texniki isə dövlət qeydiyyatına alınıb, bir nəfər sürücülük vəsiqəsi almaq üçün imtahan verib. Səyyar xidmət qrupu öz fəaliyyətini gün ərzində davam etdirəcək. Nazir İnam Kərimov səyyar xidmət qrupunun işi ilə maraqlanıb, mexanizatorların müraciətlərini dinləyib, lazımi tövsiyələrini verib. Kənd təsərrüfatı nazirinin müavini İlham Quliyev Şamaxıda Şamaxı və Ağsu rayonundan olan vətəndaşları, kənd təsərrüfatı nazirinin müavini Seyfəddin Talıbov isə Göyçayda Göyçay və Ağdaş rayonundan olan vətəndaşları qəbul ediblər. Respublikanın ən iri taxılçılıq rayonlarından biri olan Şəkidə artıq bir neçə müddətdir taxıl biçini davam edir. Artıq ümumi taxıl sahələrinin 47% biçilib qutarıb. Ümumi məhsuldarlıq isə 30 sentnerdən yuxarıdır. Bu günə dək rayonda 19230 hektar arpa, 13160 hektar buğda sahəsinin məhsulu biçilib. 112677 ton taxıl istehsal olunub. Biçin normal gedir qaydasında. Hər hansı bir yanğın hadisəsi, başqa bir təhlükəli hadisə baş verməmişdiyin deyə kimi, arpa məhsulunun biçini demək olar ki, yekunlaşır. Buğda məhsulunun biçininə başlamışıq. Yüksək məhsul gözlənilir bu ildə, keçən ildə olduğu kimi. Keçən 32.3 sentnerlə yekunlaşmışıq rayon üzrə. Bu il inşallah ki, yüksək məhsul gözlənilir 35 sentner həddində. Ötən illərdə olan kombayn problemi də artıq öz həllini tapıb. Bu da öz növbəsində məhsuldarlığa təsirini göstərib. Özünüz bilirsiniz ki, bu Şəki rayonunda
tohum, əkin sahələri demiyə şəraitlə yetişir. Ona görə də yəni şükür qani eləyir. Kombayndan heç bir problemimiz yoxdur. O klas kombaynı götürmüşəm, gözəl piçin aparır. Həmişə də yəni minnətdaram. Həmçinin yeni alınan kombaynlar onları istifadə edən sürücülər üçün də rahatlıq yaradıb. Yaxşıdır, təzə kombaynlardır. Taxıl biçiminə, məhsuldarlığa üstünlüyü var. Fərqi ki, rahatçılığı var, mexanizator üçün rahatçılığı var, istiliyə görə kondisioneri var, məhsulun yerə tökülməyinə, batmağına görə yəni keyfiyyəti var. Rayonlar üzrə, hətta ayrı-ayrı kəndlər üzrə, təsərrüfatlar üzrə tələbatlar müəyyənləşib və o tələbata uyğun olaraq da kombaynlar müəyyənləşibdir. Və həmin kombaynlar dislokasiya üzrə biçin aparırlar və harada tələbat artırsa, bizim vahid situasiya mərkəzindən situasiya dəyərləndirilir və avtomatik olaraq digər rayonlardan artıq biçin başa çatmaqda olan rayonlardan həmin ərazilərə yeni kombaynlar dislokasiya olunur və nəticə itibarından bu günləri biz 46 min hektar ərazini itkisiz olaraq biçmişik. Qeyd edək ki, rayonda biçin kampaniyasına 125 taxıl biçən kombayn, 95 küləş presləyən aqreqat, 250 şum traktoru, 350-yə dək yük maşını, traktor və qoşqu, həmçinin 5 yanğın söndürən və 9 su maşını cəlb olunub. Gülşən Aslanova, Səbuhi Sadiq, Raqib Cəfərov, Şəki. Kənd Təsərrüfatı Nazirliyi taxıl pisini ilə əlaqədar yanğın təhlükəsizliyi tədbirlərinin genişləndirilməsinə bağlı maarifləndirmə işləri aparılır. Maarifləndirmə işlərini əsasən iki istiqamətdə qurmuşuq. Birincisi, hazırda biçilməmiş sahələrdə və yaxud yol kənarlarında olan biçilmiş sahələrdə yanğınların baş vermə ehtimalının qarşısını almaqla bağlı bu istiqamətdə görülən tədbirlərdir. Maarifləndirmə işləri əsasən hansı istiqamətdə qurulur? Bizim bildiyiniz kimi, əlbəttə ki, ötən illə müqayisədə yanğın hadisələrinin sayı nəzərə çarpacaq dərəcədə və dəfələrlə azalıbdır. Və burada təbii ki, bizim apardığımız maarifləndirmə işlərində böyük rolu vardır. Amma təbii ki, ayrı-ayrı rayonlarda müəyyən hadisələr baş verir və bu hadisələrin araşdırılması göstərir ki, yanğınlar insan faktorundan qaynaqlanır. Yəni, əsasən yanğınlar magistral yol kənarlarında hərəkət edən maşından söndürülməmiş siqaret kötüyünün sahəyə atılmasından qaynaqlanır və bununla bağlı biz təbii ki, bütün vətəndaşlarımızı da fürsətdən istifadə edərək taxıl sahələrinin kənarında biraz yanğın hadisələrlə bağlı baş verməməsi üçün ehtiyatlı davranmağa çağırırıq. Xüsusilə söndürülməmiş siqaret kötüklərinin sahəyə atılmasına qarşı bir maarifləndirmə işləri aparırıq. Bu həm də Dövlət Aqrar İnkişaf Mərkəzləri vasitəsilə aparılır bu cür tədbirlər. Və paralel olaraq biz fermerlər arasında belə bir maarifləndirmə işi aparırıq ki, magistral yol kənarlarında taxıl sahəsi ilə yola paralel olaraq traktorlar şum aparsınlar. Bir ayrıcı zolaq yaratsınlar və o ayrıcı zolaq ən azı taxıl sahəsində yol kənarından bir arada məsafəni artırır və yanğın baş vermə ehtimalını 50%-ə qədər azaldır. Və apardığımız müşahidələr göstərir ki, artıq taxıl biçini başladıqdan bəri Kənd Təsərrüfat Nazirliyinin rəhbəri heyəti, tabeli qurumların əməkdaşları biçinlə əlaqədar rayonlara ezam olunublar və biz təxminən artıq bugün Şəki rayonunda 19-cu rayondur biz müşahidələr aparırıq biçinlə bağlı və əksər rayonlarda bununla bağlı apardığımız maarifləndirmə işlərinin nəticəsini görürük. Yəni, sahələrin kənarında yol magistral yola paralel olaraq şumlar aparılır və bu da yağın baş vermə ehtimalını azaldır. Və ikinci bizim maarifləndirmə işlərinin əsas ikinci istiqaməti nədən ibarətdir? Biçilmiş sahələrin yandırılmasına qarşı mübarizə tədbirlərinin görülməsi. Bildiyiniz kimi, ötən illərdə təxminən sizin də yadınızda olar, tamaşaçılar da xatırlayırlar ki, biçim başa çatdıqdan sonra az qala bütün Azərbaycan ərazisində hər yerdə bir yanğın hadisələri mütəmadi qeydə alınır və fermerlər sahə biçildikdən sonra sahəni yandırırdılar. Belə bir təsəvvür var idi ki, sahənin yandırılması əlavə gübrə ehtiyatı yaradır və küldən gübrə kimi istifadə olunur, torpaq münbitliyi artır və s. Bunlar kökündən yanlış fikirlərdir və biz ötən ildən başlayaraq fermerlər arasında mütəmadi işlər aparırıq. Biz ötən ildən başlayaraq fermerlər arasında maarifləndirmə işləri aparırıq, onları təlimlərə cəlb edirik və fermerlərə mütəmadi olaraq tövsiyə edirik ki, sahələri yandırmasınlar. Çünki sahələrin yandırması biohumus qatını zədələyir, torpağın münbitliyini aşağı salır. Və ən nəhayət, bilirsiniz ki, becərmə prosesində bizim bir təbiətdən olan köməkçilərimiz vardı. Bu
xeyirli həşəratlardır ki, bunlar sahələrdə biz bunlardan bioloji mübarizə vasitəsi kimi istifadə edirik. Bunlar parabüzənlərdir, digər xeyirli həşəratlardır. Yanğın zamanı bunlar da məhv olurlar. Və ümumilikdə təxmini hesablamalara görə hər bir biçilmiş sahədə baş verən yanğın hadisəsi torpağın ümumilikliyini 15-20% azaldır. Və bu nə deməkdir? Bu artıq fermer növbəti il həmin məhsullarını ala bilmir sahədən. Və əlavə olaraq ən azı 15-20% əlavə gübrə istifadə etmək məcburiyyətində qalır. Biz təbii ki, bunu qarşı həm də qanunvericilikdə nəzərdə tutulub, cərimələr tətbiq olunur. Fiziki şəxslər 400 manata qədər cərimələnir, hüquqi şəxslərdə bu məbləğ daha yüksəkdir. Bununla bağlı aparılan maarifləndirmə işləri öz nəticəsini görübdür. Tamam, biz tövsiyələr veririk ki, sahələri yandırmayın, amma bu saman kütləsindən bir də bir faydalı istifadə etmək lazımdır və buna görə də Kənd Təsərrüfatı Nazirliyi 2019-cu ildən etibarən ölkəyə gətirilən kənd təsərrüfatı texnikasının, xüsusilə də taxıl pisindən cəlb olunan kombaynların arxa hissəsində xüsusi aqreqatın olmasını texniki şərt kimi irəli sürübdür. Bu aqreqat olan kombaynlar sahəni biçərkən samanı doğrayaraq toz halına salır və sahəyə səpir. Bu artıq torpaqda əlavə gübrə ehtiyatının yaranması deməkdir. Bildiyiniz kimi torpaqda əsas vacib olan mineral maddələrdən biri kaliumdur və əsas istifadə olunan tələbatın ən çox olduğu mineral gübrələrdən biri kalium tərkibli gübrələrdir. Samanın doğranılaraq sahələrə səpilməsi və şum altına verilməsi torpaqda kalium ehtiyatını artırır və bunu nəzərə alaraq artıq bu ildən apardığımız müşahidələr göstərir ki, fermerlər yandırmaq və sahələri yandırmaq əvəzində həmin samanın xüsusi aqreqatlar vasitəsindən toza doğranaraq, toz şəklinə salınaraq, xırdalayaraq sahələrə səpilməsinə üstünlük verirlər və bu il görülən tədbirlər təbii ki, gələn ilin məhsullarlığında özünü göstərəcək. İyun ayının 20-sindən olan rəsmi məlumata görə, bizim operativ qərargahdan əldə etdiyimiz məlumata görə, ölkə üzrə taxıl sahələrinin 45,4% artıq biçilib. Bu, kifayət qədər böyük rəqəmdir. Ötən ilindən müqayisədə təxminən 120 min hektardan artıq sahə daha çox biçilibdir. Bu da bizim həm kombayn çatışmazlığı problemini həll eləməyimizdən irəli gəlir, həm kombaynların operativ lizingə verilmə qaydalarının dəyişdirilməsinə irəli gəlir, həm də növbəli biçin sisteminin tətbiqi ilə əlaqədardır. Ümumilikdə ölkə üzrə 1 milyon hektardan çox sahədə taxıl əkilibdir və bu günə olan məlumata görə artıq 46 min hektar sahə biçilibdir. Və bu ölkə üzrə taxıl sahələrinin 331 min hektarı arpa sahəsidir. Artıq bu gün əminliklə deyə bilərik ki, arpa sahələrinin 90% biçilibdir. Təxminən 50 min hektar sahə qalıbdır. Bu 50 min hektar sahənin də böyük bir hissəsi dağlıq rayonlarda olan sahələrdir ki, orada hələ arpa yetişməyibdir. Yəni arpa tam yetişdikdən sonra orada da biçim prosesi aparılacaq. Amma faktiki olaraq yaxın 2-3 gün ərzində ölkə üzrə arpa biçimini tam şəkildə yekunlaşacağını söyləmək olar. Amma paralel olaraq təbii ki, bir buğda biçimində başlayıbdır. Ötən il arpa və buğda hava şəraitlə əlaqədar vegetasiya müddəti eyni dövrə düşdü, eyni zamanda yetişdi və bununla əlaqədar da biraz kombayn çatışmazlığı oldu. Amma bu il həm hava şəraiti imkan verir ki, biçim prosesini normal aparaq, həm də təbii ki, bir də bizim tətbiq etdiyimiz yeni qaydalar biçini itkisiz aparmağa imkan verir. Ümumilikdə ölkə üzrə biçim prosesinə bu günə qədər 1622 kombayn cəlb olunubdur. Bunlardan 706-sı aqrolizingin kombaynlardır. Digər kombaynlar isə fiziki və hüquqi şəxslərin mülkiyyətində olan kombaynlardır. Aqrolizingin kombaynları bildiyiniz kimi yeni qaydalara əsasən ilkin mərhələdə 50 hektardan aşağı əraziləri biçirlər. Və iyun ayının 20-sinə qədər biz artıq, belə deyək, hədəfimizdə olan sahələrin 55%-ni biçini başa çatdırmışıq və vaxtından əvvəl də biçini başa çatdıracağımıza iddialıyıq. Kombayn problemi yoxdur ölkə üzrə, bunu əminliklə deyə bilərik. Növbəli biçinlə bağlı müəyyən problemlər ola bilər. Yəni, hər bir fermer istəyir ki, birinci onun sahəsi biçilsin. Amma heç bir fermer deyə bilməz ki, onların kəndində, ərazisində kombayn yoxdur. Təbii ki, bir kənddə 50 nəfərin təsərrüfatı ola bilər və hər kəs də birinci mənim sahəm biçilsin deyə bilər. Amma təbii ki, hər kəndə 50 kombaynın göndərilməsi nə iqtisadi baxımdan səmərəlidir. Həm də təbii ki, bizim bugün aradan qaldırdığımız kombayn çatışmazlığı problemini yenidən qaldıra bilər. Ona görə də tələbatlar əvvəldən müəyyənləşib, rayonlar üzrə, hətta ayrı-ayrı kəndlər üzrə, təsərrüfatlar üzrə tələbatlar müəyyənləşib və o tələbata uyğun olaraq da kombaynlar müəyyənləşibdir. Və həmin kombaynlar dislokasiya üzrə biçin aparırlar və harada tələbat artırsa, bizim vahid situasiya mərkəzindən situasiya dəyərləndirilir və avtomatik olaraq digər rayonlardan artıq biçin başa çatmaqda olan rayonlardan həmin ərazilərə yeni kombaynlar dislokasiya olunur və nəticə etibarilə bu günləri biz 46 min hektar ərazini itkisiz olaraq
biçmişik və ölkə üzrə 45,4% biçinin başa çatması göstərir ki, bu il tətbiq olunan qaydalar özünü doğruldur. Şənbə günü Şimal-Qərb bölgəsində gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, rayonlarda sabah hava əsasən yağmursuz keçəcək. Lakin gecə və axşam bəzi Şimal və Qərb rayonlarında qısa müddətli yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 33-38, dağlarda gecə 13-18, gündüz 20-25 dərəcə isti təşkil edəcək. Qeyd edək ki, bugün Azərbaycanda yay fəsli başlayır. Ölkəmizə yay bugün saat 19:54-də daxil olacaq.